Azərbaycan dövləti adına verilən köməyə baxın. Yenə də bu 1 milyardın içində də öz korporativ maraqlarını əsas götürüblər. Şirkətlərə o böyük pulun, o 1 milyardın 300 milyon manata yaxını gedəcək yenə də şirkətlərə. Güya ki, hansı şirkətlərdir böyük zərər görüblər? Həmin bu nəqliyyat şirkətlərdir. Azal olacaq orada. Azərbaycan dəmir yolları olacaq orada. Orada olacaq Bakı Nəqliyyat Agentliyi, Metropoliten və bu qəbildən olan şirkətlər, özlərinin otelləri, restoranları və s. Yenə də bu vəziyyətdə də yaxşı azal monopolist dövlətdən kreditləri alır, həm bahalı qiymətlərlə biletləri satıb indiyə qədər. Olmazın korrupsiyası ilə məşğul olub. İndi deməli bu millət az vəziyyətində yenə də azal. Həmin bu Azərbaycan dəmir yolları bunun korrupsiyasının sorağı gəlir Dünya Bankından. Dünya Bankı Bombardier kimi Kanadanın məşhur milyarder şirkətini bütün konkurslardan çıxartdı ki, sən korrupsiya eləmsən. Yazıq gəlib ilişmişdi Azərbaycan dəmir yollarının bir korrupsiya layihəsinə. Ona görə bütün deməli o milyardlıq layihələrdən vurulub çıxarıldı. İndi dəmir yollar şirkəti pul olacaq. Bunların bu bahalı otelləri pul olacaq. Və bütövlükdə 250 min nəfər, həmin bax o aclıq çəkən, insana verilənlər 3 dəfə artıqı bu şirkətlərə veriləcək. Ona görə də hesab edirəm ki, Azərbaycan hökumətinin bu anti-böhran tədbirləri sıfır. Çox narazı qaldım mən. Üstəlik də heç bunu verə bilirlərmi ki? Bir ay fikirləşdilər. Bu qədər fikirləş, axırda da dediyim kimi 250 min adama və bu qədər kiçik pul. Biliyoruz. İndi onu necə verməyi də bilmirlər. Sayt açırlar, sayt bir gündə çökür. Milyonlarla insan acıdır, işsizdir. Necə yana axı? Bir günün içində milyonlarla adam bir sayta hücum eləsin, əlbəttə ki, o sayt çökəcək. İndi qalıblar giriftar. İndi nə deyirlər? Bir evdə iki və daha çox işsiz varsa birinə verəcək. Niyə xeyir olsun? Əgər işsiz isə, hər iki nəfər işsiz isə bir evdə, təsəvvür eləyin. Bir evdə üç nəfər işsiz isə, sənin nə ixtiyarın var onların birinə pul verəsən? Yox, biri əgər haradasa işləyirsə, biz o işsizə pul verməyəcəyik, ailədən bir nəfər işləyirsə. Bu günləri açıqlayıb nazir. Yaraşırmı bu dövlətə? Dövlət vətəndaşı ilə belə mi rəftar edir? Status TV, kanalımıza abunə olun, videolarımızı bəyənin.